Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Demek ki sen dersimizde kardeşler birinci kaydaya götürmüştü. Birinci kayda da neydi? Ha buyur. Mekke müşriklerde Allah'a inanırdı ama bu onların kurtulmasına kömeklemedi. Varlığına inanırdı ama peygamberine inanmadı. Tam demedin. Düz cevap değil. Ha sen. Yani rububiyet tövbesi insanın İslam'a girmesi için kifayet etmiyor. Yani uluhiyye lazım. Rububiyet tövbesinin Allah spontanların yaradan, idare eden, öldürüp dirildən sifətlərinə iman gətirmək, yəni bəs. Ümumiyyətlə qayda o idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərildiyi müşriklər, onlar Allahın yaradan, dirildən, öldürən, ruzi verən, hər şeyi idarə edən olduğuna iman gətirirdilər. Lakin bu onları İslam'a daxil etmədi. Biz cürbəcür dəlillər də zikr etdik ki, onlardan birisi, onlar özləri öz dilləri ilə deyirdilər ki, soruşsun ki, yeri göy kim yaradıb, deyəcəklər Allah. Onlardan birisi, o dəlillərdən birisi, onlar dara düşəndə yalnız Allahı çağırırdılar, öz o ibadət etdiklərinin aciz olduğunu etiqad edirdilər. O dəlillərdən də birisi o idi ki, Allah Taala onlarda iman və küfrü isbat elədi ki, iman gətirdikləri iman başqadır, küfr etdikləri iman isə başqa idi. O dəlillərdən də biri o idi ki, Allah Taala onları heç vaxtı Allaha yaradıcı olmasına, ruzi verməsinə, ruzi verən olmasına dəvət etməmişdi. Yalnız nəyə dəvət etmişdi? Uluhiyyət tövhidinə, Allahı ibadətdə təkləşdirməyə dəvət etmişdi. O dəlillərdən də biri o idi ki, onların öz dilləri ilə deyirdilər ki, biz bu ibadət etdiklərimizə ibadət edirik ki, yalnız və yalnız bizi Allaha yaxınlaşdırsın deyə. O dəlillərdən də biri o idi ki, onlar özlərinin şirk qoşduqlarını etiraf edirdilər və hətta o şirk qoşduqlarını da Allahın mülkü olduğunu etiraf edirdilər. Deyirdilər ki, ləbbek, lə şərikə ləkə ləbbek, illə şərikən huvə lək, təmlikuhu və mə mələk. Deyirdilər, ləbbek, sənin şərikin yoxdur, sənin şərikindən başqa, sən onun da ona da maliksən, onun malik olduğuna da maliksən. Yaxşı, əsas məqsəd nə idi bu dəlili zikr etməkdə? Kimə rəddiyə var idi? Yəni, bu dəlili bilmədi, biz deyirik ki, yəni şirki bilməliyik. Şirki də bu dörd qaydanı bilməklə bildiyi mənasın. O dörd qaydadan da biri bu birinci qaydadır. Burada kimə rəddiyə vardı və kimə cavab verirdik? Hə. Elə hala kəlməsində. Yəni, İbrahim. Murciyələrə və o şəxslər ki, deyirlər ki, lə iləhə illallah Allahı yaratmaqda təkləşdirməkdir. Yəni, lə qadirə ələl ixtira illallah. Allahdan başqa xaliq yoxdur və yaxud Allahdan başqa ixtira etmə qadir olan yoxdur. Lə iləhə illallahə rububiyyət mənası verən insanlara rəddiyədir ki, onlar deyirlər ki, yəni, əsasən lə iləhə illallah dedinsə, etiraf elədinsə, artıq nə edirsən, artıq tohidi gətirmiş olursan və biz dedik ki, onlar da bunu deyirdilər, lakin onlar bu nə edəmədi? İslam'a girməyə kömək etmədi, kifayət etmədi. Yalnız bununla yanaşı insan nə etməlidir? Allahı ibadətdə təkləşdirməlidir. İndi bugünkü dərsimiz ikinci qaydadır. İkinci qayda barəsində danışacağıq. Buyurur ki, "Ənnəhum yəqulunə mə dəvnəhum və təvəccəhnə iləyhim illə li tələbil qurbəti və şəfəə." Onlar deyirlər ki, biz bu bütlərə, biz bu ilahlara, bunlara, yəni ibadət etdiyimiz şeylərə, istəyir bütlər olsun, istəyir salihlər olsun, mələklər olsun və s. yalnız və yalnız, yəni biz bunlara yalnız və yalnız bizi Allaha yaxınlaşdırmaq üçün və şəfaət üçün dua edib onlara yönəlirik. Başqa şeydən ötürü biz onlara dua etmirik və yönəlmirik və
Yaxınlığın dəlili Allah Taala'nın bu ayəsidir. Allah Taala buyurur ki: "Vallazina ittakhadhu min dunihi awliya ma na'buduhum illa liqarribuna ila Allahi zulfa." Allahdan savayı özlərinə dostlar, ilahlar seçənlər deyirlər ki, biz bunlara yalnız və yalnız bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik. İnna Allaha yahkum beynahum fima hum fihi yahtalifun. Həqiqətən Allah ixtilafa düşdüyü məsələlər barəsində onların arasında hökm verəcək. İnna Allaha la yahdi man huwa kazibun kaffar. Həqiqətən Allah yalancı və kafiri doğru yola yönətməz. Zümer surəsinin 3-cü ayəsi. Şəfaətin dəlili də Allah Taala'nın bu ayəsidir. Allah Taala buyurur ki: "Və ya'buduna min dunillahi ma la yadurruhum və la yanfa'uhum və yaquluna ha'ula şefa'una indallah." Onlar Allahdan savayı özlərinə nə bir zərər, nə də bir xeyir verən şeylərə ibadət edir və deyirlər ki, bunlar Allah qatında bizim şəfaətçimizdir, şəfaətçilərimizdir. Qul ətunəbbi'una Allaha bima la ya'lamu fis samawati və la fil ard. De ki, Allaha göylərdə və yerdə bilmədiyi şeyi mi xəbər verirsiniz? Subhanahu wa ta'ala amma yushrikun. Allah onların şərik qoşduqlarından uca və münəzzəhdir. Yunus surəsinin 18-ci ayəsi. Deməli, bunlar ibadət edirdilər həmin o məbudlara və ibadətlərində məqsəd yalnız və yalnız nə idi? Həmin o ibadət etdikləri onları Allaha daha çox yaxınlaşdırsın və yaxud onlar üçün Allah qatında şəfaətçi olsun. Və müəllif rahiməhullah buyurur ki, və şəfaətu şəfaətən. Şəfaət iki növdür, iki şəfaətdir. Birinci şəfaətu mənfiyyə, inkar olunan şəfaət, inkar olunan şəfaət. Və şəfaətu müsbətə və isbat olunan şəfaət. Yəni, Allahın inkar etdiyi şəfaət o şəfaətdir ki, yalnız Allahın qadir olduğu şeyi Allahdan başqasından diləmək. İnkar olunan şəfaət nədir? Yalnız Allahın qadir olduğu şeyi Allahdan başqasından diləmək. Dəlil də odur ki, Allah Taala buyurur ki: "Yə eyyuhəlləzina əmənu ənfiqu mimmə razıqnakum min qabli ən yətiyə yevmun la bey'un fihi və la xullətu və la şəfaə və l-kəfirunə humu zalimun." Bəqara surəsinin 254-cü ayəsi. Allah Taala buyurur ki, bu ayədə: "Ey iman gətirənlər, şəfaətin, yəni alış-verişin, alış-verişin, yəni ticarətin, dostun və şəfaətin olmayacağı bir gün gəlməmişdən qabaq sizə verdiyimiz ruzilərdən Allah yolunda xərcləyin." Yəni o günkü gəlməmişdən qabaq, qiyamət günü, hansı ki o gündə nə alış-veriş olacaq ki, sən Allahın əzabından qurtulmaqdan ötürü nəyisə verəsən, nəyisə satasan ki, Allahın əzabından qurtarasan. Yoxdur. Nə də bir dost yoxdur ki, gedib o dostun yanına, o dost sənin üçün kömək eləsin, Allahın əzabından qurtarsan. Nə də ki, şəfaətçi olmayacağı günü Allah qatında həmin o gün gəlməmişdən qabaq sizə verdiyimiz ruzilərdən Allah qatında xərcləyin. Vəl-kəfirunəhumu zalimun, kafirlər zalimlərdir. Və Allahın isbat etdiyi şəfaət isə, yəni bu inkar olunan şəfaətdir. Allah Taala bu şəfaəti inkar edir, deyir ki, bu şəfaət yoxdur. Və isbat olunan şəfaət isə o şəfaətdir ki, o şəfaət Allahdan istənilir. Şəfaət Allahdan istənilir. Aleykum salam. Şəfaət edən şəfaətlə ona hörmət olunub, ona hörmət olunub, ikram edilib şəfaət etməli ilə, özünə şəfaət olunan isə Allah Taalanın əməlindən, sözündən razı qaldığı şəxsdir və bir də Allahın izin verdiyidən sonra ona şəfaət olunur. Deməli, şəfaətdə üç şey var. Birinci, kimin ki yanında şəfaət olunur. İkinci, şəfaəti edən. Üçüncü isə kimin üçün şəfaət olunursa. Kimin ki yanında şəfaət olunur, o Allahdır. Şəfaət deməli, ispat olunan şəfaət hansı şəfaətdir? Allahdan istənilən şəfaət. O şəfaət Allahdan istənilir. Və şəfaət edən də həmin o şəfaətlə ona hörmət olunur. Allah Taala onun mənziləsini yüksəldir, ona lütf eləyir, insanların içində onun fəzilətini bildirir.
Və kimin üçünsə şəfaət olunursa, o da o şəxs olur ki, Allah Taala onun sözündən və əməlindən razıdır və yalnız Allahın izin verdiyindən sonra olur. Necə ki Allah Taala buyurur ki: "Mən zəlləzi yəşfa'u indəhu illə bi izni." Onun izni olmadan onun qatında kim şəfaət edə bilər? Onun izni olmadan onun qatında kim şəfaət edə bilər? Bəqərə surəsinin 255-ci ayəsi, Ayətül Kürsi. Deməli bu İkinci qaydadır, əziz qardaşlar. 4 qaydadan olan ikinci qaydadır. Hansı ki, müəllif bu faydalı kitabda bu qaydanı gətirib. Biz birinci qaydanın mənasını öyrəndik və orada mühüm bir qayda var idi. Rahimahullah, mühüm bir qayda qoydu. Həmin qaydanın mənası o idi ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərildiyi müşriklər, hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləm onlara göndərilib və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara öz dəvətini ərz edib, onları İslama dəvət edib və onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvətini qəbul etməkdən üz döndəriblər. Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm onları təkfir edib və onlarla döyüşüb, onlar Allahın tək xaliq, yəni tək yaradan, tək ruzi verən və tək hər şeyi idarə edən olmasına iman gətirirdilər. Lakin bununla yanaşı, onların bu qədər iman gətirmələri, bu hissəyə iman gətirmələri onları İslama daxil etmədi və onların qanlarını və mallarını qorumadı. Deməli, bu da ona dəlildir ki, imanla tohid bu şeydən daha başqa bir şeydir. Bu şeyin arxasında daha başqa bir şeydir. Bununla yanaşı, insanın Allahın tək xaliq, tək rəzzaq olmasını etiqad etməsi ilə yanaşı, etiqad etməlidir ki, tək ibadətə haqqı olan yalnız Allahdır. Sonra Allaha həmin ibadətləri şirk etmədən, ona şərik qoşmadan yerinə yetirib əməl etməlidir. Və Şeyx Hafizahullah buyurur ki, ola bilsin ki, bir nəfər desin ki, əgər onlar, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərildiyi müşriklər, doğrudan da etiqad edirdilərsə ki, onların bu bütləri, bu ilahları, hansı ki Allahdan savayı onlara ibadət edirlər və yaxud Allahla yanaşı ibadət edirlər, onlar heç nə yaradmır, onlar ruzi vermir və heç nə idarə etmirlər. Əgər bunu etiqad edirdilərsə o bitlərində, onda niyə görə Allahla yanaşı onlara ibadət edir? Yəni, bunlar etiqad eləmir də, demir ki, bu yaradır, ruzi verir. Yaxşı, bunların ona ibadət etmə səbəbi nə idi? Niyə görə onlara bu cürə şiddətli bağlılıqla bağlandılar? Hətta həmin o ilahlarının, bütlərinin yolunda o bütlərdən ötürü hər şeylərini sərf etdilər. Qanlarını, mallarını, irzlərini heç bir tərəddüd etmədən o ilahların yolunda sərf elədilər. Qoydular, döyüşdülər, öldülər, malları getdi, izləri getdi. Səbəb nədir? Səbəb nə idi? Niyə görə Allaha küfr elədilər? Əgər etiqad eləmirdilərsə ki, bu bütlər, bu ilahlar yaradır, ruziləndirir, öldürür, dirildir, idarə eləyir. Cavab odur ki, onlar Allahla yanaşı ibadət etdikləri ilahlarda etiqad elədilər ki, onların bu ilahları onları Allaha yaxınlaşdırır. Və Allah qatında onlar üçün şəfaətçi olur. Deməli, onlar
həmin o ilahları onları Allah'a yaxınlaşdırdıqlarına görə ilah seçdilər. Onlara, onlar üçün Allah qatında şəfaətçi olsunlar deyə neynədilər? İlah seçdilər. Başqa heç bir şeydən ötürü yox. Başqa heç bir şeydən ötürü. Yalnız bundan ötürü. Yalnız bundan ötürü ibadət elədilər. Niyə görə? Çünki qövüm fasid qiyası uydular. Fasid qiyasla qiyas etdilər. Allaha misallar çəkdilər. Allahı məxluqa bənzətdilər. Allahı dünyadakı padişahlara, sultanlara bənzətdilər. Allahı dünyadakı padişahlara və sultanlara bənzətdilər. O sultanlar ki, onlardan birbaşa istənilmir. Deyirlər ki, ədəbdəndir ki, bu əzəmətli şəxsin özündən birbaşa istəməyəsən, bu ağanın özündən birbaşa istəməyəsən, bu sultandan, bu padişahdan birbaşa istəməyəsən, birbaşa gedib ondan nəsə tələb etməyəsən. Ancaq neynəməlisən? Öz ehtiyacını ona yaxın olan insanlara deyirsən, qaldırırsan, onlar da sənin ehtiyacını neynirlər? Allaha çatdırırlar. Ədəb budur. Budur münasib olan. Fikir verin, neynədilər? Qiyas, batıl qiyas elədilər. Allahı sultanlara bənzətdilər, hansı ki onlara birbaşa xitab olunur. İkinci də dedilər ki, əgər sən bu yaxınlaşdıranlarla, bu vasitəçilərlə padişaha yaxınlaşsan, padişaha yaxın olanlarla onları vasitə tutsun padişaha, bu sənin tələb etdiyini qəbul etməyə daha uğurlu olar. Daha da uğurlu olar. Sənin tələbini, istədiyini neynəyər verər. Əgər sən özün istəsən padişahdan birbaşa, ola bilsin ki, sən tələbə cavab verdi, ola bilsin ki, neynədi? Cavab vermədi. Lakin həmin o padişaha yaxın olan sən üçün vasitəçiliyi etsə, o zaman sənin istədiyin şey nə olacaq? İstədiyin şey hasil olacaq. Fikir verin. Ona görə də müşriklər dedilər ki, biz günahkarıq, xatakarıq, günahların çirkabına batmışıq. Biz birbaşa Allaha dua etməyə, Allaha çağırmağa necə cürətlənək? Necə cürət edək ki, biz bu günahkarlar, günahların içinə, günah çirkablarına batanlar birbaşa necə Allaha cürət edək ki, onu birbaşa çağıraq və ona birbaşa yaxınlaşaq? Bu ədəbdən deyil. Bu ədəbə ziddir, dedilər. O zaman dedilər, biz neynəməliyik? Biz Allaha onun təmiz qulları, evliyaları, ona yaxınlar olanın, yaxın olanlar, peyğəmbərlər, salihlər, mələklər və qeyriləri kimi vasitələrlə neynəməliyik? Yaxınlaşmalıyıq. Biz onlara yaxınlaşırıq, yəni peyğəmbərlərə, mələklərə, salihlərə və onlar da Allaha yönəlirlər. Biz onlardan istəyirik, həmin o Allaha yaxın olanlardan istəyirik, onlar da Allahdan istəyirlər. Və ona görə də və eləcə də bu qəbul olmağa daha layiqdir və məqsədi də insanın hasil olmasına daha yaxındır. Deməli, burada, bu məsələdə bunların xatasının özəyi, əsli nə idi, qardaşlar? Əsas məqsədləri. Əsas xatanın əsas özəyi nə idi? Hə, onlar bu məbudlardan istədilər ki, Allahla yanaşı,
ibadət etdikləri məbudlardan istədilər ki, həmin o məbudlar onları Allaha daha da yaxınlaşdırsınlar. Dedilər ki, Allah Taala deyir ki, Allah Taala deyir ki, fa'budillaha muhlisan lahu'd-din. Allaha dini ona ixlaslı olaraq ibadət et. Yəni bütün əməllərin, bütün dinin yalnız Allah üçün olsun. Ələ lillahi'd-dinul xalis. Xalis din Allaha məxsusdur. Vəllezina ittəxəzu min dunihi awliya. Mən əbuduhum illə liyukərribuna ilallah zülfə. Allahdan savayı özlərinə dostlar tutanlar deyirlər ki, biz bunlara yalnız bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə neynirik, ibadət edirik. Zümer surəsinin 4-cü ayəsi. Yəni, bu üsluba fikir verin, hansı ki, ərəb dilində həsr deyilir buna. Həsr. Həsr, keçən dərsimizdə biz dedik ki, həsrin mənası nədir ərəb dilində? Hökmü zikr olana isbat etmək və ondan başqasından inkar eləmək. Mə nəbuduhum illəl yüqəribunə iləllahi zülfə. Mə inkardır. Deyiz, biz onlara ibadət etmirik. İllə yalnız bizi yalnız nəyədən ötürü? Bizi Allaha daha çox yaxınlaşdırsanlar deyə. Yəni, bu yeganə səbəb idi. Onların həmin o ilahlara, məbudlara ibadət etmələrində yeganə tək səbəb nə idi? Onları Allaha yaxınlaşdırsınlar deyə. Onlara ibadət edirdilər ki, onlar Allaha həmin o ibadət edənləri Allaha yaxınlaşdırsın və Allah da onlardan razı qalsın. Fikir verin, qövmin axirətdən heç bir istəkləri yox idi. Yəni, əksər müşriklər, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm onlara göndərilmişdi, onlar ölməkdən sonra dirilməyə inanmırdılar. Hesaba, haqqı hesaba, cəzaya, cənnətə, cəhənnəmə inanmırdılar. Əksinə bunu ən şiddətli şəkildə inkar edirdilər. Necə ki, Allah da deyir ki, o əqsəmu billəh cəhdə əymənihim lə yəbəəthullah mən yəmud. Onlar Allaha möhkəm and içdilər ki, Allah Taala ölüləri diriltməyəcək. Allah Taala ölənləri diriltməyəcək deyə Allaha möhkəm and içdilər. Nəhl surəsinin 38-ci ayəsi. Onlar bəs nə üçün Allaha yaxınlaşmaq istəyirdilər? Allaha yaxınlaşmaq istəyirdilər ki, Allah Taala onlardan razı qalsın. Onları sevsin və onlara dünyada nimət versin. Yəni, dünya mətləblərini, dünya istəklərini hasil etmək istəyirdilər onlar. Və dünyada başlarına gələn müsibəti, pisliyi dəf etməkdən ötürü Allaha yaxınlaşmaq istəyirdilər. İstəyirdilər ki, həmin bütləri, ibadət etdiyi ilahları Allah qatında onlar üçün şəfaət olsun ki, onlar öz məqsədlərinə çatsın. Allah Taala da onları necə vəsf eləyir? Allah Taala belə vəsf eləyir. Və yəbudun min dunillahi ma la yadurruhum və la yenfa'uhum və yəqulun ha'ula'i şəfa'una indallah. Onlar Allahdan savayı özlərinə nə bir zərər, nə də bir fayda verən şeylərə ibadət edir və deyirlər ki, bunlar Allah qatında bizim şəfaətçilərimizdir. Allah Taala deyir ki: "Qul. Ətunəbbi'un Allaha bimə la ya'lamu fis-samawati və la fil-ard?" De, Allahı göylərdə və yerdə bilmədiyi şeyi mi xəbər verirsiniz? Subhanahu və ta'ala amma yushrikun. Həqiqətən Allah onların şərik qoşduqlarından uca və münəzzəhdir. Yunus surəsinin 18-ci ayəsi. Deməli Allaha bu etiqadı etiqad etdiklərinə görə şərik qoşdular ki, yəni bunlar ancaq bizi nə edir? Yaxınlaşdırır. Əvvəlki ayədə yaxınlaşmaq ayəsidir. Yəni Allaha daha çox yaxınlaşdırsınlar deyə Allah Taala dedi ki, axırında ayənin axırında nə dedi? Dedi: "İnnallaha la yehdi men huve kazibun kaffar." Həqiqətən Allah
yalancı və kafiri hidayət etməz. Şeyx deyici, İvullah, Allaha and olsun. Allaha iftira yaxdılar. Allah adından yalan danışdılar. O vaxt ki, zənn etdilər ki, bu məbudları, hansı ki, o məbudlara yönəlirdilər, ibadət edirdilər, istir lat olsun, istir uzza olsun, istir manat olsun, istir isaf olsun, istir nə elə olsun və başqa o ilahları ki, onlara yönəldilər və bu məbudlara ibadət etdilər, Allahla yanaşı yalan danışırlar. Yalan deyirlər. O vaxt ki, zənn etdilər ki, bu məbudlar onları Allaha yaxınlaşdırır, onlar bununla yalan danışdılar. Onların həmin məbudlara yönəlməsinin onları Allaha yaxınlaşdırması yalandır. Həşə və kəllə. Mümkündür belə şey. Çünki Allaha yalnız və yalnız tohidi, ona ibadət etmək, bir də Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə tabi olmaq yaxınlaşdırır. Ona görə də Allah Taala onları təkzib elədi. Dedi, Allah Taala yalancını, kafiri doğru yola yönətməz. Yalan deyirsiniz. Deyirsiniz ki, bunlar bizi Allaha yaxınlaşdırır. Onlar yaxınlaşdırmır. Allaha bunlar yaxınlaşdırmır. Allaha şərik qoşmaq Allaha yaxınlaşdırmır heç kimi. Yalnız və yalnız Allaha yaxınlaşdıran nədir? Tuhiddir, Allaha ibadət etməkdir və bir də Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaqdır. Buyur. Yaxınlaşdırmaqda yalanlaşdırır. Onlar bilirdilər ki, bu yalandır. Yox, onlar etiqad edirdilər ki, onlar yaxınlaşdırır. Bu yalan olur, yoxsa yalanmaq olur? Ya Allah da yalan deyirdi ona, yalancı deyir. Çünki onlar yaxınlaşdırmır. Yalandır. Onlar yaxınlaşdırmır. Deməli, qəlblərdə və zehinlərdə bərqərar olunması gərəkən ən mühüm şey nədir? Odur ki, Allahdan qeyrisinin ibadət olma səbəbi Allah müşriklərdə, Məkkə müşrikləri, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm onlara göndərilmişdi, onlarda Allahdan qeyrisinə ibadət olunma səbəbi nə idi? Yalnız bu məsələ idi. Yalnız və yalnız bu məsələ idi. Onlar istəyirdilər ki, həmin bu ilahları onları Allaha yaxınlaşdırsın və Allah qatında onlar üçün şəfaətçi olsun. Bu səbəbə görə özlərinə bütlər götürdülər. Və etiqad etdilər ki, bu məbudlar onları Allaha yaxınlaşdırır. Bu məbudlar onları neyir? Allaha yaxınlaşdırır. Və bu məbudlar da iki şeyə daxildir bunlara. İki şeydən qırağa çıxmır. Deməli, onların bu ibadət etdikləri bütləri, məbudları, bütləri deməyək, məbudları. Niyə görə bütləri deməyək? Niyə görə demirik ki, onların ibadət etdiyi bütləri? Deyirik ki, onların ibadət etdiyi məbudları. Buyur, denən. Əli qaldırdın, talib denən. Yox, qaldı zəli. Dedim ki, onların ibadət elədiyi bütləri və sonra dedim məbudları. Dedim, bütləri deməyək, məbudları deyək. Niyə görə bütləri deməyək, məbudları deyək? Hə? Məbud ibadət olunur. Bütləri də ibadət olunur da. Aysan, baxın, çünki bu da şübhələrin biridir. Bu üçüncü qaydada gələcək ki, İndi hətta təfsir kitablarına, bir çox təfsir kitablarına baxsan, məbudları, sən niyə verdin ona? Danışanlara heç nə olmaz. Məndən başqa, məndən başqa. Deməli, təfsir kitablarına da baxsaq, görərik ki, onlar nə deyirlər, necə təfsir verirlər məbudlara? Bütlər. Bu da şübhələrdən biridir. Deyirlər ki, gələcək. Deyirlər ki, siz bu şirk ayələri var, bu gətirirsiniz. Allaha şərik qoşmaq olmaz, Allaha şərik qoşan kafirdir. Bu deyir, bütləri şərik qoşanlara aiddir.
Məkkə müşriklərinə onlar bütləri şərik qoşurdular. Amma biz burada evliyalardan istəyirik, bütlərdən istəmirik. Elə hamısı deyir. O da gələcək, o üçüncü qaydada gələcək. Baxın, həmin bu qaydalarla o şirklər yavaş-yavaş ortaya çıxır. Deməli, onların ibadət etdiyi məbudlar iki şeydən ibarət idi. Birinci, yerdə olan məbudlardır, yer məbudlarıdır. Və yaxud səmavi məbudlardır. Səmavi, yəni göy. Hə. Ya Allaha yaxın olan, Allah qatında şəfaətçi olan vəli olmalıdır, vəli idi, salih idi Allahın evliyalarından və yaxud Allahın mələklərindən bir mələk idi. Biri aşağıdadır, yerdədir, biri də harada? Göydə. Və yaxud bəzi müşriklərə görə ruhaniyyətlər idi. Planetlər kimi, günəş kimi, ay kimi, hətta onlara nə edirlər? Allahla yanaşı ibadət etdilər. Və İbrahim əleyhissalamın qövmü, əsas şirkin əsli iki qövmdədir. Bir, Nuh əleyhissalamın qövmündə, bir də İbrahim əleyhissalamın qövmündə. Şirk bu iki şeydən qırağa çıxmır. Nuh əleyhissalamın qövmü yerdəki məbudlara ibadət edirdi, salihlərə. Hə? Deməli, Nuh əleyhissalamın qövmü kimə ibadət edirdi? Yerdəki məbudlara, salih insanlara, onların heykəllərini qoydular. İbrahim əleyhissalamın qövmü isə onlar ruhaniyyətlərə ibadət edirlər, yəni ulduzlara ibadət edirlər və ulduzun özünə ibadət eləmirdilər, onun ruhuna ibadət edirdilər. Lakin buna görə də onların surələrini qoydular, onların bütlərini qoydular ki, yəni bu bütlər o həmin o ibadət etdikləri salihlərin timsalıdır. Cəsədidir Allaha yaxın olanların. Və onlar demirdilər ki, bu özlərinin yonduğu öz əlləri ilə qırdıqları daş və yaxud yonduqları taxta hansı yonublar. Onlar etiqad eləmirdilər ki, bu daş, bu taxta özü özlüyündə bunları Allaha yaxınlaşdırır. Belə etiqad eləmirdilər onlar. Bu, o bütün bu taxta olduğuna görə ona ibadət eləmirdilər və yaxud o bütün daş olduğuna görə ona ibadət eləmirdilər. Özləri bilirdilər ki, bu daşı onlar yonublar, əlləri ilə düzəldiblər. O taxtanı bunlar yontalayıb düzəldilər, onu bilirdilər. Yəni, ondan ötürü bu taxta olduğuna görə, daş olduğuna görə ona yaxınlaşmırdılar. Onlara görə bu daşlar, bu taxtalar, bu bütlər surət idi. Yəni, o ibadət etdiklərinin timsalı idi. O bütlərə ibadət eləyəndə, o ibadət etdikləri, o məbudlarını həmin o şeydə ağıllarına gətirirdilər. Və deyirdilər ki, həmin o ruhaniyyətlərin ruhu, o həmin o ruhlar, o ulduzun ruhu, günəşin, ayın, planetlərin və yaxud bu salihin ruhu bu bütə girib, bu bütə və onu etiqad edirlər, bu fikirlə ondan istəyirlər. Hətta həmin o bütlər çağıranda onlara cavab da verirdi, onlarla danışırdı da. Yəni, şeytanlar girirdi həmin o bütə və onlarla danışırdı. Hətta onların bəzi ehtiyaclarını qarşılayırdı. Xüsusən də əgər o zərərlər, ziyanlar, həmin o şeytanlar tərəfindən gələn problemlər idisə, onlar o şeylərə ibadət etdiklərinə görə şeytanlar o problemlərə ortadan qalxırırdı. Onların zəlalətini daha da artırmaqlar. Yəni, onlar əsas məqsəd burada nədir? Necə ki, bunu tarix kitablarında zikr olunub, bu qövmlərin, ümmətlərin dinlərində ki, yəni onlardan məqsəd həmin o bütdür. O bütə daxil olan o ruhdur. Hətta bunu özləri də etiraf edirlər. Məsələn, indi
deyirlər ki, misal olaraq deyirlər ki, siz bizə niyə deyirsiniz ki, şirk eləyirik? Bu şirkdir. Biz qəbirdən istəyəndə qəbirdən istəmirik. Biz o qəbirdəki ruhundan istəyirik də. Amma müşriklər isə daşdan, ağacdan istəyirdilər. Taxtdan deyirsən, yox, qardaş. Müşriklər də o daşdan istəmirdi. Elə bilsən ki, müşrik tupoydu. Müşrikin ağlı yoxdur. Biz işləndə müşrik o daşın özündən istəmirdi. O daşın taxtanın özündən istəmirdi. O etiqad eləyirdi ki, o həmin o ibadət etdiyi ulduzu və yaxud planetin o timsalını qoymuşdu o büt yerdə. Gecə vaxtı onlara ibadət edirlər. Gündüz batanda da nə qayırdılar? Timsalların qoymuşlar və etiqad edirlər ki, həmin o ulduzların, planetlərin və yaxud həmin o salihin ruhu, salih ki, mələk, bunun içinə girir ruhu, biz o istəyəndə onun ruhundan istəyirik. Nə fərqi var sən qəbirdəkinin ruhundan istəyirsən? Bu da o bütün ruhundan istəyir. Eyni şeydir, eyni şey deyil. Eyni şeydir. Deməli, onlar yəni o qədər axmaq deyildilər ki, özlərin əlləri ilə yonduqları, kəsdikləri taxtaya neynəsinlər, etiqad etsinlər. Yəni, onlar deyirdilər ki, bunlar özü-özlüyündə, yəni bu taxta, bu daş özü-özlüyündə onları Allaha yaxınlaşdırmır. Bunlar yalnız surədir, misaldır. Həmin o məbudların, ibadət etdikləri o təmiz ruhlar buna daxil olub və onlardan istəyəndə o niyyətlə, o etiqadla istəyirdilər. İstəyir mələk olsun, istəyir salih olsun. Buna bənzər. Bütün himmələri ilə onlara yönələndə həmin şeyi öz qarşılarında canlandırırdılar. Həmin o bütlərə yönələndə həmin şeyi öz qəlblərində, qarşılarında canlandırırdılar və əsas məqsəd o ruh idi ibadət etdikləri, hansı ki Allahla yanaşı ondan tələb eləyirlər. Həmin o ruhlar da onların yəni tələblərini etiqad edirlər ki, qəbul eləyir və onların ehtiyacını Allaha qaldırır. Onların ağıllıları bunu etiqad eləyirdilər. Amma o cahillər, o səfillərə gəldikdə isə onlardan eləsi var idi ki, bəli, daşların özündən istəyirdilər. Lakin onların o dahiləri, ağıllıları nə edirdilər? Başa düşürdülər ki, bu daşlar, əsas məqsəd bu daşdan daşdır. Əsas məqsəd bu ağac deyil. Nədir? Onun təmsil etdiyi o ruhdur. O, yalnız bir misaldır, yəni həmin o daşlar, taxtalar yalnız bir misaldır, yəni məqsəd ondan himməni özündə cəm eləyir, o da məbuddur, hansı ki onları Allaha yaxınlaşdılar. Deməli, qövm əsas problemi nədən idi? Fasid qiyas tərəfdən idi. Aləmlərin Rəbbini, qulların Rəbbini, rəhimlilərin rəhimlisini, hakimlərinin hakimi, hansı ki hər şeyə qadirdir, hansı ki hər şeydən xəbərdardır, hansı ki hər şeyi bilir, onu kimlərə bənzətdilər, padişahlara bənzətdilər, hansı ki onların qorucuları var, onların qapıçıları var və onların köməkçiləri var və onların yaxınları var və onların oturub durduqları var və onlara birbaşa gəlmək, onlardan birbaşa nəyisə istəmək münasib deyil. Onlar yalnız onların o yaxınlarına yönəlirlər və onlar da ehtiyaclarını neynir? Allaha qaldırırlar və beləcə də Allah qatında onlar üçün şəfaət edirlər.